Hepinize salamlar. Bildiğiniz kimi bir neçə gün bundan əvvəl Etsy üçün, yəni Azərbaycandan Etsy-də satış eləmək, mağaza açmaq, məhsullar yükləmək və ödənişlər almaq üçün bir video hazırlamaq istəyirdim və həmin videonun daxilində hər şey istədiyim kimi getmədi. Qısacası hesabım suspend oldu və ödəmə almalarda və hesabımı təsdiqləmələrdə bəzi problemlər yaşandı. Ona görə də bu videonu sadəcə məlumatlandırıcı bir video olaraq çəkəcəm və bunu da Etsy-yə giriş videosu olaraq adlandıra bilərsiniz. Əslində bu videonu izləmədən Etsy hesabı açmağınız, yəni mağaza açmağınız məsləhətli deyil. Ona görə də əmin olun ki, bu video daxilində önəmli biliklər öyrənmiş olacaqsınız. Elə isə bu tərzdə daha çox videolar görmək üçün kanala abunə olmağı unutmayın. Biz də başlayaq. Deməli, əvvəlcə onu bildirmək lazımdır ki, biz Etsy-də alıcı hesabı olaraq Azərbaycan hesabından istifadə edə bilirik. Yəni, normalda biz Azərbaycandan daxil olaraq hesab açıb oradakı məhsullara baxar və yaxud onları alıb sifariş verə bilərik. Amma məsələ satıcı hesabına gələndə, yəni satış eləməyə gələndə, burada artıq Etsy bizə bəzi qaydalar verir ki, həmin qaydalar bizim ölkəyə uyğun deyil. Yəni, bizim Etsy-də satıcı hesabı açıb satış eləməyimiz üçün bu siyahada olan ölkələr daxilində olmamız lazım idi və təbii ki, Azərbaycanda olduğumuza görə də biz bundan istifadə edə bilmirdik. Amma mən düşündüm ki, biz biznes hesabı, yəni şirkət hesabı açaraq birbaşa şirkət üzərindən, yəni İngiltərədəki şirkət üzərindən Etsy-də satış edə bilər. Və ona görə də ilk başda Etsy-də şirkət üzərindən hesab açmağa başladım. Hesabımı açdım, açdıqdan sonra bütün şirkət bilgilərini ora doldurdum. Yəni şirkət adresini, bank məlumatlarını və s. kimi şeyləri daxil elədim. Üstəlik öz şəkillərimdən birini, yəni əvvəlcə Photoshopda düzəltdiyim manipulyasiyalardan birini PDF, yəni Wallart olaraq oraya yüklədim ki, əlimizdə bir məhsul olsun. Çünki məhsulu yükləmədən satış hesabına keçməyimiz mümkün deyil. Bu məhsulu yüklədikdən sonra, yəni hesabı açdıqdan sonra hər şey qaydasındaydı. Burada elə də qəliz bir şey yoxdur əslində. Yəni mağazamızın adını yazırıq, əlavə məlumatlar yazırıq və bir hissədə biz özümüz haqqında məlumatlar yazmalıyıq. Bax elə bu hissədə biz Azərbaycandan qeydiyyatdan keçə bilmirik. Yəni Azərbaycan məlumatlarını, Azərbaycandakı yaşayış adresimizi və yaxud Azərbaycanın nömrəmizi yaza bilmirik və ona görə də mən də bu hissədə elə birbaşa şirkət məlumatları ilə davam elədim. Daha sonra məhsul yükləndi və hesab aktiv olaraq görünürdü, amma tam təsdiqlənməmiş məndən bir ID verification istədilər, ona görə də şəxsiyyət vəsiqəmi yükləyib ora göndərdim. Və üstündən təxminən 5-6 saat keçəndən sonra mənə belə bir mail gəldi, Etsy Conversions adında. Görə ki, mənim malım satılıb, yəni məhsulum satılıb və həmin məhsulu qəbul eləmək üçün mən sadəcə bank kartımı yazaraq həmin məhsulu qəbul eləməliyim. Onu qeyd edim ki, bu mail məni birbaşa Etsy saytına bənzər bir sayta yönləndirdi, amma əslində bu insanlar yalancıdırlar. Yəni əslində mənim məhsulum satılmayıb, bunlar fırıldaqçıdırlar və mənim bank kartımı, bank bilgilərimi istəyərək mənim kartımdan pul çəkmək istəyirlər. Daha sonra mən həmin səhifədə screenshot elədim və Etsy-nin dəstək xidmətinə yazdım. Dedim ki, bəs belə bir mail gəlib, amma mən dashboardda görə bilmirəm ki, mənim məhsulum satılıb. Onlar da dedilər ki, bu insanlar çox güman ki, scammerdir, yəni sizi aldatmaq istəyirlər, ona görə də heç bir halda onlara öz bilgilərinizi verməyin. Beləcə, iç qayda bundan ibarət ki, Etsy mağazanızı açanda, mən hələ ki, qarışdırmam hansı üçulla açmışsınız, və məhsul yükləməli olursunuz təbii ki və həmin məhsulu yükləyəndə insanlar, bəzi insanlar var, daha doğrusu fırıldaqçılar var və həmin fırıldaqçılar sizin mağazanızı kəşf edirlər, görürlər ki, yeni bir mağazadır, bir listingi var və başlayırlar sizin mağazanızı daxil olmağa. Daxil olduqdan sonra sizin məhsulunuzu götürürlər, ona uyğun qısaca bir sayt hazırlayırlar və sizə belə bir mail atırlar ki, sizin məhsulunuz satılıb, sadəcə ödənişi qəbul eləmək üçün bank bilgilərinizi bura yazmalısınız. Hər şey olduqca peşəkar görsənir, amma unutmaq lazım deyil ki, Etsy-də ödəniş almaq bu qədər asan deyil. Yəni, birbaşa biz bank bilgilərimizi yazaraq ödəniş almağımız mümkün deyil. Ona görə də iş qayda bundan ibarət ki, əgər başınıza belə bir şey gəlsə, belə bir mail gəlsə, heç bir halda öz bank kartı bilgilərinizi ora yazmayın, əks halda kartınızdan pul çıxara bilər. Suspend olduqdan sonra Etsy-nin bir işi yaxşıdır ki, bizə appeal eləmək, yəni geri dönüş eləmək üçün bir şans verir və mən həmin geri dönüşdə Etsy-yə onu bildirdim ki, mən əslində Azərbaycanda yaşayıram və Azərbaycanda yaşadığım halda İngiltərədə bir şirkət açmışam və həmin şirkət üzərindən də Etsy-də satış eləmək istəyirəm. Onlar mənə bildirdilər ki, bu hal-hazırda mümkün deyil, yəni biz Azərbaycanda yaşadığımıza görə, Azərbaycan IP-sindən daxil olduğumuza görə təbii ki, biz Etsy-də satışa davam edə bilməliyik və hesabımız suspendə açılmayacaq. Bütün bu olanlardan sonra artıq bunu bilirik ki, Etsy heç bir halda bizim yaşadığımız ölkədən satış eləməyə imkan verməyəcək. Yəni Azərbaycanda yaşamağımız Etsy-yə satış eləmək şansımızı qısıtlayır, ona görə də digər fərqli metodları yoxlamaq lazımdır. Mən də hal-hazırda bu metodları araşdırıram, təbii ki, irəlidə bu metodlara uyğun bir həll yolu tapanda videosunu çəkib sizə göstərəcəm. Elə isə izləmədə qalmağı unutmayın, hələlik isə bu qədər, sağlıqla qalın.